Kitabxana xalq, millət üçün müqəddəs bir yer, mənəviyyat, bilik, zəka mənbəyidir, deyirdi Ulu Öndər. Kitab və kitabxana işinə yüksək qiymət verən onu Azərbaycan mədəniyyətinin aparıcı sahəsi kimi dəyərləndirən Heydər Əliyev kitabxana işinin inkişafına xüsusi yanaşırdı. 12 dekabr ümumilli lider Heydər Əliyevin Anım Günüdür adlı bu güşə Mirzə Fətəli Axundzadə adına Azərbaycan Milli Kitabxanasında yaradılıb. Ulu Öndərin həyat yolunu özündə əks etdirən güşədə Heydər Əliyevin siyasi həyat yolundan bəhs edən kitablar, foto şəkillər nümayiş olunur. Milli Kitabxananın rəhbəri Kərim Tahirov deyir ki, Ulu Öndərin kitabxananın keçdiyi yolda müstəsna xidmətləri olub. Hələ 90-cı illərin o qızğın günlərində Heydər Əliyev dəfələrlə kitabxananı ziyarət edib. Ulu Öndər Heydər Əliyev bizim Milli Kitabxanaya 4 dəfə səfər eləyib prezidentliyin ilk illərində. Və biz də, mən deyərdim ki, o 4 dəfə ərzində, 4 gəliş ərzində Milli Kitabxana haqqında çox gözəl, ümumiyyətlə kitabxanalar haqqında çox gözəl fikirlər söyləyibdir. Və mən deyərdim ki, Milli Kitabxananın inkişaf edib bugünə gəlib çıxmasında məhz Ulu Öndərin 90-cı illərin ortalarında verdiği gösterişler bak bugün Milli Kitabxananı getirip böyle yüksek seviyede inkişaf etmiş dünyanın en aparıcı kitabxanalarından bir seviyesine çıxarılıb. Heydər Əliyevin anım günü ilə bağlı hazırlanan güşədə diqqət çəkən maraqlı məqamlar çoxdur. Məsələn, elə burada bir tərəfdə ümumilli liderin tarixi çıxışları əks olunub, digər tərəfdə isə silahlı qüvvələrin ali baş komandanı ölkə prezidenti İlham Əliyevin möhtəşəm zəfər çıxışı əks olunub. Güşədə toplanan vəsaitlərdən tələbələr, elmi işlər hazırlayanlar, hətta əcnəbi qonaqlar belə faydalana bilər. Biz Milli Kitabxana olaraq belə qərarə gəldik ki, biz də bir qədirbilənlik məqsədi ilə o baxımdan Ulu Öndərə belə bir güşə həsr elədik, bu güşəni açdıq və bu güşədə görürsünüz ki, nümayiş olunan kitablar məhz onun 1995-ci ildə bizim Milli Kitabxanaya gələrkən bizə hədiyə elətdiyi 300-dən artıq kitablardır ki, onlar burada nümayiş olunur. Kitabxanaya hər gələndə, kitabxanadan çıxanda, qonaqlarımız da hamı bu güşənin önündən keçir, o kişiyə təzim eləyir, o kişinin kitablarına baxır, onlardan məmnun qalırlar. İnanın ki, uşaqlar gəlirlər buza, bizə ekskursiya gələn uşaqlar var ki, onlar İnanmırlar ki, bu kitablara Ulu Öndərin əli dəyib. Ulu Öndərin hakimiyyəti illərində bir sıra şəhərlərdə və rayon mərkəzlərində yeni kitabxana binalarının tikilməsi, Respublika Kitabxana Şəbəkəsinin sürətli inkişafı, kitabxanaçı kadrların hazırlanması sahəsində səmərəli tədbirlərin həyata keçirilməsi Heydər Əliyevin bu sahəyə verdiyi dəyərin ən bariz nümunəsidir. Onun təməlini qoyduğu bu sistem bugün də diqqət mərkəzində və daima inkişafdadır. Gülnar İlqar qızı Zaur Həşimov, Telesəhər.